Ha, deməli mən bu İtaliyanın Inter komandasına bir vaxtları şot yazan vaxtları, deməli Interə qələbə yazırdım, Inter məni uduzdururdu. Interə qələbə yazırdım, Inter məni uduzdururdu. Üst yazırdım, alt gəlirdi. Alt yazırdım, üst gəlirdi. İndi Inter çempion oldu. Təbrik edirəm, təbrik edirəm. Mən də həqiqətən də həmişə Interə balet eləyirdim də, belə deyək də. Zəif olan vaxtları da, güclü olan vaxtları da elə həmişə Interin qələbəsini yazmışam. Güclü ilə oynayanda da qələbə yazmışam, zəif olanda da. Bir sözlə ki, Inter fanatlarını səmimi qəlbdən təbrik edirəm. Uğurlar, uğurlar, uğurlar. Halal olsun. Əla, gözəl oyun. Təşəkkürlər hər birinizə. Bax belə Çempionlar Liqasının çempionu İtaliyanın Interi. Halal olsun. Təbriklər.